Metronun bağlı olması səbəbindən vətəndaşların ən çox istifadə etdiyi avtobuslarda koronavirusa yoluxma ehtimalı artdığından dezinfeksiya prosesi də gücləndirilib. Əməkdaşlarımız gecə boyu prosesi izləyiblər. Hər gün vətəndaşların xidmətində olan, onların mənzil başına çatıran avtobuslar depoya yollandıqdan sonra bax bu cür dezinfeksiya edilir. Vətəndaşların təmasda olduğu hər bir yer xüsusi məhlullarla dezinfeksiya olunaraq sabahkı günə hazırlanır. Avtobuslar insanların həm təmas, həm də hava damcı yolu ilə infeksiyon xəstəliklərə yoluxmasına qarşı olan dərman preparatları ilə dezinfeksiya edilir. İctimai nəqliyyatdan istifadə edən sərnişinlərimizin sağlamlığının qorunması və ümumiyyətlə ictimai nəqliyyatın təminində iştirak edən insanların, sürücülərin, dispetçilərin sağlamlığının qorunması baxımından bu işin əhəmiyyətini nəzərə alaraq digər daşıyıcılara da, özəl daşıyıcılara tapşırıqlar verilmişdir. Bakı şəhərində olan bütün müntəzəm xəttlər üzrə avtobusların dezinfeksiya işləri gündəlik olaraq aparılır. Hər gün daşıyıcılara məxsus istehsalat bazalarında da avtobuslar müvafiq qaydada yolduqdan sonra xüsusi dərman məhlullarından istifadə olunmaqla dezinfeksiya olunur, növbəti gün üçün təmiz halda xəttə buraxılır. Adi günlərdə dezinfeksiya işləri 2 aydan bir aparılırdırsa, COVID-19 virusu ilə əlaqədar xəttə buraxılan avtobuslar hər gün dərmanlanır. Bundan əlavə, avtobuslar gün ərzində hər son dayanacaq məntəqəsində xüsusi dərman preparatlarından istifadə olunaraq təmizlənir. Vüsal Lalayev, Namiq Abdullayev, ARB Xəbər.